Ümumiyyətlə yol təminatı Qaradağda sıfır saymaq olar o şosiyeni çıxandan sonra İpək yolu filan. Yəni rayon daxili qəsəbələri birləşdirən, hansı ki o kətləri birləşdirən yollar tam bərbat günündədir. Jurnalist Xaliq Rəşidoğlu Qaradağ rayonunun xüsusilə də Lökbatan qəsəbəsinin keçilməsi mümkünsüz olan yollarında video çəkiliş aparıb. Jurnalist qeyd edir ki, hər dəfəsində az miqdarda yağış yağan kimi bütün bu yollar bu vəziyyətə gəlir. Hörmətli izləyicilər, bu gördüyünüz Qaradağ rayonu Lökbatanın girişi. Baxın, burada böyük göl məçələr var. Demək olar ki, buzların çıxması üçün heç bir demək çıxış yoxdur. Bu gördüyünüz də lükdür. O artıq lüku belə çıxardıblar ki, bəlkə bu sular harasa çıxa axa. Digər bir Qaradağ rayon Lökbatan ətrafında və Qobu kəndə gedən yoluna sizə başqa bir mənzərəni göstərmək istəyirik. Bundan öncəki demək yağan yağışlarda da bu mənzərə, bax bu gördüyünüz kimi əhalinin evindən baxın, sakinlərin yaşadığı yerdən baba sel gəlir, baxın. Yəni burada da eyni qaydada hesablanmayıb. Mən bilmirəm Qaradağın icra başçısı Süleyman müəllim hansı fəaliyyətlə məşğuldur. Bax bu gördüyünüz mənzərə Lökbatandan Qobu parka və Qobu kəndə gedən yollardır. Baxın. Baba tamamilə çox bir demək olar ki maşın suyun içində üzür. Çox bir çətin, baxın. Bu azmış kimi sizə yolun demək bu hamısı yağan yağışların suyun nəticəsində bura yığılan sulardır. Bir də burada yolun digər bir hissəsində demək olar ki, bax bu gördüyünüz yolun sol hissəsində yamaq yamaqdır. Yəni bu yol gündə təmir olunur, gündə. Demək olar ki, qazırlar nəsə, bax belə yarımçıq qoyurlar, gedirlər.